Rus desantları Ukrayna ordusunun maşını ilə Kiyevə girib. Rusiya ordusunun xüsusi təyinatları Ukrayna silahlı qüvvələrinin iki hərbi maşınını ələ keçirib. Bu barədə Ukrayna Müdafiə Nazirinin müavini Anna Malyar açıqlama yayıb. O bildirib ki, Ukrayna əskərlərinin paltarını geyinən Rus diversantlar Abolini istiqamətindən Kiyevin mərkəzinə doğru hərəkət edib. Onları Rusiya hərbi kolonu müşahidə edir. Ümumilikdə düşmənin Ukraynaya məxsus 2 BBM, Kazak, 3 Kraz və Qaz-66'dan istifadə etdiyi və Ukrayna əskərlərinin formasında olduğu bildirilib. Nazir Mavini hər kəsi diqqətli olmağa çağırıb. Anna Malyar əlavə edib ki, Ukrayna hərbçiləri adı altında Kiyevin mərkəzində soxulan işğalçı qüvvələr məhv edilib.